Deməli, salam əziz şagirdlər. Bu gün biz Səfəvi Osmanlı müharibəsinin ikinci mərhələsi haqqında bəhs eləyəcəyik. Bundan əvvəlki videoda paylaşmışdıq birinci mərhələsi haqqında. İndi isə ikinci mərhələsi haqqında biraz danışaq. Deməli, biz birinci mərhələsində dediyimiz kimi Təhmasib hakimiyyəti idi. Amma ki 1576-cı ildə hakimiyyətdən devriləndən sonra Səfəvilər dövlətində sabitlik pozuldu. Onun yerinə keçmişdi İsmayıl. Əlbəttə ki, İsmayıl hakimiyyətə gələnə qədər İsmayıl Mirzə, Heydər Mirzə və Məhəmməd Mirzə arasında hakimiyyət uğrunda mübarizələr gedirdi. Hakimiyyət mübarizəsində İsmayıl Mirzə qalib gəldi. Yəni bu bizə məlumdur, ikinci İsmayıl adı ilə. İsmayıl haqqında məlumat verilir. İkinci İsmayıl çox qala bilmir hakimiyyətdə. 1576-cı ildən 77-ci ilə qədər, yəni 1576-1577-ci illərdə hakimiyyətdə olmuşdu. Təhmasibin dövründə bu şəxs İsmayıl 20 ilini məhbəsdə keçirmişdi və hakimiyyətə gələndən sonra başladı dövləti gücləndirmək üçün mərkəzləşdirilmiş siyasət keçirməyə və kütləvi cəza tədbirləri həyata keçirdi. Əlbəttə ki, bu da qızılbaşların heç xoşuna gələsi bir hadisə olmadı. Eyni zamanda bu İkinci İsmayıl Şiə və Sünni ziddiyyətləri var ki, onlar arasında ziddiyyətləri yumşaltmaq istəyirdi və buna görə də sonda isə buna sui-qəsd təşkil edildi. Amma ki, bundan sonra hakimiyyətə gəldi Məhəmməd Xudabəndə. Məhəmməd Xudabəndə heç o qədər də ürəkaçı bir hökmdar olmayıb, çünki bunun vaxtında dövlət çox zəifləmişdi. Xəzinə boşalmışdı, dövlət anbarları əhalinin üzünə ucuz qiymətə paylanılırdı. Bunun hakimiyyət dövrü 1578-dən 1587-ci ilə qədər hakimiyyətdə olmuşdu. Məhəmməd Xudabəndənin adından belə deyək də, şahın arvadı var ki, Məhduliyə Ali Divan vəkil vəzifəsinə qədər yüksəlmişdi. Yəni burada konkret deyək ki, farsları hakimiyyətə gətirmək istəyirdi. Bu da qızılbaşların narazılığına səbəb olurdu. Bu qızılbaşların narazılığına səbəb olması, dövlətdə artıq daxili çəkişmələr, əlbəttə ki, bundan istifadə elədi 3-cü Murad. 3-cü Murad Səfəv Osmanlı müharibəsi başladı. Səfəv Osmanlı müharibəsinin ikinci mərhələsi başlayır. Səfəv Osmanlı müharibəsinin ikinci mərhələsi 1575-1590-cı illəri əhatə eləmişdi. Deməli, bu dövrdə əlbəttə ki, Səfəvlərin gücü o qədər də ürəkaçı deyildi. Osmanlının Van hakimi Xosrov Paşanın təhriki ilə Osmanlı Səfəv sərhədlərində kürdlər qiyam qaldırır və Van hakimi Xosrov Paşanın ordusu kürdlərlə birlikdə Xoya hücum etdiyi üçün artıq bundan əvvəlki dərsdə dediyimiz kimi 1555-də olan Amasya sülhünün şərtləri pozuldu. Amasya pozuldu. Pozuldu. Bu indi yaxşı olmadı. Pozuldu. Və bundan sonra artıq müharibələr başlayır. Səfəv Osmanlı müharibəsinin ikinci mərhələsinə qədəm qoyuruq. Həmin vaxt isə Səfəv Osmanlı müharibəsində dövlətin müttəfiqi var idi, Krım xanlığı da iştirak edirdi. 78-ci ildə 3-cü Murad Mustafa Lələ Paşanın başçılığı ilə 100 minlik qoşun göndərdi və bunlar arasında döyüş baş verdi. Deməli, döyüşün ilk vaxtlarında əlbəttə ki, qızılbaşlar qalib gəldi, amma 1578-ci ildə olan Çıldır döyüşündə burada Səfəvlər məğlub oldu. Yəni Osmanlılar qalib gəldi. Səfəvlər məğlub olur. Səfəvlər məğlub olandan sonra Osmanlılar gedir, tuturlar Şərqi Gürcüstanı. Yəni Gürcüstana işğal etmək üçün yol açılmışdı və belə deyək də, bundan sonra isə Şirvan istiqamətinə də yürüş etmişdilər. Çıldır döyüşündə Səfəvi qoşunların məğlubiyyətinin səbəblərini deyək. Qüvvələr nisbətində Osmanlıların xeyrinə olması, bir də qızılbaş tayfaları arasında birliyin olmaması bu dövləti, yəni məğlubiyyətə gətirib çıxarmışdı. Çıldır döyüşündən sonra hərbi əməliyyatlar əlbəttə ki, yenə də davam eləmişdi. Şirvanı gəldi Osmanlılar tutdu və Şirvana da Krım xanlığını dəvət eləmişdilər. Şirvanın tutmasının səbəbi var. Məsələn, uşaqlar çox vaxt bunu qarışdırırlar. Şirvanı niyə görə Osmanlılar asanlıqla tutur? Çünki Səfəvlərə qarşı qiyam olmuşdu. Səfəvlərə qarşı qiyam var idi. Şirvanda qiyam var idi. Və bundan da istifadə etdi Osmanlılar, gəldi rahat şəkildə Şirvanı tuturlar. Tutandan sonra isə Krım xanlığını dəvət edirlər bura. Krım xanlığı Adil Gəray öz qoşunları ilə Şirvana daxil olmaq istəyirdi. Daxil olan bir zamanda
Belə deyək də, Məhəmməd Xudabəndənin oğlu var idi, Həmzə Mirzə. Həmzə Mirzə başladı, belə deyim də, Krım xanlığı ilə döyüşə girdi. Həmzə Mirzə. Döyüş əlbəttə ki, belə deyək, 1578-ci ildə Molla Həsənli döyüşü. Molla Həsənli. Molla Həsənli döyüşü Osmanlılarla, üzr istəyirəm, Səfəvlərlə Krım xanlığı arasında olmuşdu. Krım xanlığı burada məğlub olur. Adil Gəray əsir götürüldü. Adil Gəray burada əsir götürüldü. Adil Gəray əsir götürüləndən sonra isə belə deyək də, burada bizə deyirlər ki, Şirvanı azad etdi və eyni zamanda Molla Həsənli qələbəsi Qızılbaş qoşunlarının sonuncu böyük uğuru olmuşdu. Lakin bunlar Dərbəndi tuta bilmirlər. Yəni Səfəvlər Dərbəndi azad edə bilməmişdilər. Növbəti döyüş 1583-cü ildə olan 1583-cü ildə Niyazabad döyüşü olmuşdu. Niyazabad döyüşündə bəzən deyirlər ki, burada Osmanlılar qalib gəlmişdi. Xeyr, əslində Niyazabad döyüşünün özündə Səfəvlər qalib gəlir. Burada Səfəvlər odur. Osmanlılar məğlub olur. Amma ki, Səfəvlər Osmanlıları Dərbəndə qədər sıxışdıran zaman Dərbənddə Osmanlılara əlavə qüvvə gəlir və Osmanlılar Səfəvləri məğlubiyyətə uğradır, geri qaytarır. Amma ki, siz döyüşdə düşsək ki, kim qalib gəlmişdi? Əlbəttə ki, siz Səfəvləri götürə bilərsiniz. Daha sonra isə Osmanlılar bu qələbəsindən sonra fikirləşir ki, biz Səfəvləri daha da ciddi zərbə endirək. Buna görə də Osmanlı sultanlığı Səfəvlər dövlətinə qarşı Şeybaniləri, ikinci cəbhəni açdırır. Şeybanilər müharibəyə qoşuldu. Şeybanilər müharibəyə qoşulandan sonra artıq Şeybanilər əlbəttə ki, burada məqsədi var idi. Har idi? Xorasan. Xorasanı azad eləmək istəyirdilər. Xorasanı itirmişdilər 1510-cu ildə. Şeybanilər Xorasanı azad etmək üçün ikinci cəbhəni açdılar və döyüşə başladılar. Müharibə apardılar. 1583-cü ildə Osmanlılar da gedir, Çuxursəd vilayətini tutur. Çuxursədi tutur. 1585-ci ildə isə burada Sufyan döyüşü olur. Birinci Sufyan. Sufyan döyüşündə əlbəttə ki, yenə də burada Osmanlılar qalib gəldi. Səfəvlər burada məğlub oldu. Sufyan döyüşündən bir gün sonra bunlar gedirlər Təbrizi tuturlar. Təbrizi tutdular. Təbrizə yürüş edən Osman Paşa olmuşdu. Əlbəttə ki, Təbrizi top ateşi ilə tutmuşdular və burada Təbrizdə yerləşən Qeysəriyyə bazarı var idi ki, yəni Uzun Həsənin tikdirdiyi Qeysəriyyə bazarı dağıdılmışdı. Artıq burada 1586-cı ildə Həmzə Mirzə, belə deyək də, görür ki, artıq mübarizə aparmaq bir o qədər də çətindir. Və buna görə də Həmzə Mirzə Murada məktub yazır. Məktub göndərir. Məktub göndərir ki, Murada, belə deyir də, bir dənə deyir Təbrizi ver mənə, qalan ərazilər, işğal etdiyin ərazilər sənin olsun. Amma ki, Murad da fikrində o idi ki, deyir, bu vaxta qədər nə qədər işğal etdiyim ərazilər varsa, hamısı mənə qalsın. Sadəcə onsuz da 1586-cı ildə Həmzə Mirzə ilə Murad arasında olan danışıqlar baş tutmamışdı. Çünki Həmzə Mirzəni Qarabağda sui-qəsd nəticəsində öldürdülər deyə Murad da deyir, artıq danışıqlar sona çatdığı üçün 1586-cı ildən 1586-cı ildə 1589-cu ilə qədər başladılar işğal eləməyə. Və həmin ildə isə Şeybanilər də öz istəyinə çatmışdı. Yəni Xorasanı işğal eləmişdi. Xorasanı tutdular. Həmin vaxtı 1587-ci ildə hakimiyyət pis dövründə gəlmişdi. Əlbəttə ki, Şah 1-ci Abbas. Şah Abbas gələndən sonra görür ki, dövlətin vəziyyəti çox pisdir. Dövlətin vəziyyətinin pis olduğunu görəndən sonra başlayır tədbirlər görməyə. Əlbəttə ki, bu vaxt qazanmaq istəyirdi. Çünki müharibənin fəlakətləri dövləti çox zəiflətmişdi və deyirdi ki, ilk növbədə Osmanlılarla sülh müqaviləsi bağlayıb. Bir də ki, mərkəzi hakimiyyətə qarşı çıxan hərbi köçərəyanlar cəzalandırdı və irsilik prinsipin ləğv eləmişdi qızılbaşlar arasında. Sonda isə müqavilə bağlanır 1590-cı ildə. Bu Səfəvlərin ən ağır şərtli müqaviləsi sayılır. İstanbul. Bu birinci İstanbul sülhüdür uşaqlar. Birinci İstanbul sülhü imzalamışdı. Birinci İstanbul sülhünün şərtləri nə idi?
Əlbəttə ki, bu ikinci Səfəvi Osmanlı müharibəsini başa çatdırdı. Birinci İstanbul sülhünün şərtlərinə görə Ərdəbil, Xalxal, Qaradağ, Zəncan, Qəzvin və Lənkəran istisna olmaqla bütün Azərbaycan torpaqları Osmanlılara verilir. Şərqi Gürcüstan, Ərəb İraqı isə Osmanlı dövlətinin nəzarətinə verilmişdi. Və bununla da Səfəvi Osmanlı müharibəsi başa çatdı. Əlbəttə ki, bunların vaxtında Osmanlıların idarəçiliyi dövrü var. 1578-ci ildən 1590-a qədər işğal etdiyi Osmanlıların idarəçiliyi var. İşğal etdiyi ərazilərdə. İdarəçiliyi. Deməli, idarəçiliyində belə deyək də, burada vergi dəftəri tərtib etmişdi. Xüsusi dəftərlər tərtib eləmişdi. Vilayətlərə, bəylərə, bədiklərə, sancaqlara bölmüşdü. Eyni zamanda əhali və onların əmlakını da siyahıya almışdır. Bu da Səfəvi Osmanlı müharibəsinin ikinci mərhələsi. Yəni siz dediklərimə diqqətlə qulaq assınız. Eyni zamanda testə düşənləri rahat şəkildə işləyə bilərsiniz.